sabahınız xeyir, xoş gördük sizi. Bugün sizinlə kətə hazırlayırıq. Kətə üçün bizə nə lazımdır? Un, süd, maya, şəkər tozu, yağ. Bu xəmir üçün. İçli üçün yenə un, şəkər tozu, vanilin, yağ. Yumurtanı isə üstünə əlavə sürtəcəyik. Gəlin başlayaq. Xəmirimizin içində belə bir yuva açırıq. Halallıq üçün duzumuzu əlavə edirəm. Mayanı, şəkər tozunu və süddən biraz əlavə edirəm. Mayanı biraz acıq açılmağını istəyirəm. Yəni, acıtmanı qabaqcadan eləmədim. Elə hamısını bir yerdə edirəm. Siz istəsəz ayrıca eləyə bilərsiniz. Mən əminəm ki, mənim mayam yaxşıdır. Amma ki, bir əmma var. Bu dəfə mən onu dəyişmişəm. Yaxşı olsa, yaxşı çıxsa, mən bunu sizə tövsiyə eləyəcəm. Yox, yaxşı olmasa, heç adını da çəkməyəcəm. Mən bundan heç vaxt istifadə eləməmişəm. Ona görə özünü necə aparacağını bilmirəm. Amma mayamın yaxşı olmasından əminəm. Südün qalanını da əlavə edirəm. Bir balaca belə yumşaldıram. Hamısını əlavə elədim. Südümüz ılıq idi. İndi artıq yağı da əlavə edə bilərik. Yağı axırda əlavə eləmək hamısından yaxşıdır. Çünki yağ mayanı işləməyə qoymur. Bir azacıq bəlkə qoyaq maya işləsin. Unumuz da təzədir, bilmirəm. Sap sarı gözəl yağımızı da bura əlavə elədik. Yağımız şit yağdır. Və artıq xəmirimizi yoğura bilərik. Xəmirə gedəcək. Yağımız sap sarı olduğu üçün unumuz da xəmirimiz də qəşəcə sarı rəngdə olacaq. Bunu da deyim ki, burada bulqu kimi yumuşaq xəmir eləmək olmaz. Onu nəzərə alın. Çünki sonra içliyi qoyanda dağıla bilər, cırıla bilər. Artıq xəmirim yoğruldu. Xəmirimiz qalsın bir saat dincəlsin. Dincəlmək üçün də qoyacağım indi qabımızın içinə və üstünü örtəcəyim. Üz 60 qram yağımızı əridəcəyim indi. Ərinmiş yağdan istifadə eləmirəm. Kərə yağını əridirəm və davam edərik. Baxın, belə qəşəcə qarışır və şəkərlə yağ elə bil ki, heç şəkər hiss olunmur. İstəsəz bunu mikserlə də çala bilərsiniz və bahalı-bahalı şəkər kirşan almağa heç ehtiyac yoxdur. İndi isə unumuzun üzərinə əlavə edəcəm və qarışdıracaq.
Vanil. İçliyimiz hazırdır. İstəsəz bunları belə yumaqlara da yumaq kimi hazırlaya bilərsiniz. Hər kətənin içinə biri gedəcək. İstəsəz hələ belə də qoya bilərsiniz. Hələlik qoyaq belə qalsın, sonra baxarıq. Artıq bir saat keçdi, xəmirimiz gəldi. Üstünü açaq. Və bu çox güzəl bir xəmirimiz oldu. Dediyim kimi, bu xəmir o qədər də yumuşaq olmalı deyil. İki dəfə böyüyüb xəmirimiz. İndi mən bunu 6 yerə bölmək istəyirəm. Qorxmayın, əlinizdə xəmirinizin o necə deyilər, balacalaşacaq, azalacaq. Yox, belə deyil. Yenə də qalxacaq, yenə də köpəcək xəmiriniz. Altısını da hazırladım. İndi birincidən başlayaraq yayacağım. Yayanda əlimlə yayacağım. Oxlova ehtiyac yoxdur. Amma istəyirsinizsə, oxlovdan da istifadə eləmək olar. Qəşəcə belə yayırıq. Əlimizlə. Çalışın hər tərəfi eyni olsun, qalınlığı. Çünki sonra kəsəndə görəcəksiniz ki, haradansa xəmiri nazikdir, haradansa qalındır. Biraz xoşa gəlməz bir şey. Və onun buraqlarını yavaş-yavaş büzürəm. Baxın, beləliklə büzürük. Bu cürə büzmə işlərini çox yerdə görə bilərsiniz. Büzürük və yavaşca əlimizlə əzirik. Əzəndə o içərdə dağılır və artıq hər tərəfə bərabər yaya bilərsiniz. Hər millətin mətbəğində, məsələn, gürcülərdə, türklərdə, Ruslarda çox millətdə bu işdən ən çox gürcülərdə istifadə edirlər olar. Və indi gördüyünüz kimi bizim o içərdə olan topumuzu elə bir ki eləcə yavaş yavaş yayırıq ki hər tərəfə eyni yayılsın. Hər tərəfdə eyni olsun. Beləliklə hamısının içini doldurdum və tavalarıma yerləşdirdim. Üçü orada, üçü də burada. Bura dördü yerləşmədiyi üçün bunu biraz uzun soğuladım. Fərq etməz, istiksiz uzun eləyin, istiksiz qırdə eləyin, kətə kətəliyində qalır. Və üstünü örtək və qoyaq qalsın, bir 20 dəqiqə yerdəmə alsın. Üstünə çalqan paketlərimizdən belə bir örtük hazırladım. Bu borcusunu da burada örtürəm. Biri orada, biri burada. İndi bunlar burada 20 dəqiqə yerdəmə alır. 10 dəqiqədən sonra sobamızı yandırıb qızdıracaq ki, bunları isti sobaya göndərək. Və 200 dərəcəli sobada görək bunlar neçə dəqiqə pişir. 600 qızarmalıdır. Bir dənə də yumurtamız var. Onu da sarısını bir azıcık zəfəran dəmləyəcəm. Onunla bir yerdə qarışdırıb üzünə çəkəcəyik. Kətələrimiz bir 10 dəqiqə yerdəmə aldı. İndi üzərinə yumurtalayıb, yenə bir 5-10 dəqiqə qoyacağım qalsın. Biraz yumurtanın üstünə zəfəran dəmləməsi tökürəm.
Ve kaşarca bunu çalıram. Zeferan demlenmesi neye göre dökürüm? Yumurta iyi gelmesin deyene. Sobanızı evvelceden yandırmak yadınızdan çıkmasın. Bak, şimdi yandırma lazımdır ki o biraz istiləşsin. Ve 10 dakika soba elbette ki kızacak. Ve keteleri isti sobaya atacak. İki yerden de deşiyi açıram ki artık havası çıkabilsin, köpük partlamasınlar. Bu ise içlikten artık kalmıştı ve ben onu yumurladım. Bunun da üstüne biraz acık yumurtadan çekeyim. Kətələrimiz pişdi. Hamısı da çox gözəl alındı. Həm altı, həm üstü. Yumuşaq. İstidi. Məsləhət dedi. Həm un məsləhət dedi. Onun adı Fellini. Çok razıyam. Həm ondan, həm reseptdən. Görəyində uşaqları yiyəndə bəyənəcəklər ya yox. Herhalde mən bunun tamına baxmayacağım. Birincisi diyetdir. İkincisi kətə sevmirəm. Xoşunuz gəldisə siz də hazırlayın. Bu başdan sizə nuş olsun. Videonu paylaşın, mütləq paylaşın, like edin. Abunə olmayanlar abunə olsun, süfrəniz dolu, bərəkətli, eviniz şən, gülüşlə dolu olsun. Hələlik isə sağ olun, sağlıqla qalın. Yenə də sizi gözləyəcəm. Xudafiz. Hə, indi bunun şəklini çəkəcəyim, sonra deməyin ki, şəkil başqa cürədir.